Əməkdar artist Dilara Əliyevanın sosial şəbəkələrə yayılan görüntüləri hər kəsi kövrəldib. Mətbuat az olaya istinadən xəbər verir ki, bir neçə ay əvvəl həyat yoldaşı Oqtay Əliyevi faciəvi şəkildə itirən sənətçinin fan səhifəsi onun kədərləndiyi anları paylaşıb. Fonda isə Dilara Əliyevanın söhbət var verilişində səsləndirdiyi bu sözlər yer alıb. Toparlanmaq, özünə gəlmək, qaldığın yerdən davam etmək güc və səbir istəyir. Faciə insan həyatının ayrılmaz hissəsidir. Qisməti yaşamaq, barışmaq nə qədər çətin olsa da, onu dərk etmək, özünə gəlmək, güc toplamaq və mahiyyətinə varmaq zaman istəyir.